Uykudan Uykudan ayrılmayacağız ayrılmayacağız. insan. Ha. Uyan Uyan belki, belki uyanmak uyanmak maksatta. maksatta. Uyanmak Uyanmak istemiyorsun. istemiyorsun. Uyanmak Bu istemiyorsun. Bu günaha karşı seni cüretlendiren nedir bile? Ne cüretti sen? Günah böyle şey ibadet edersen. Hiç ibadete o gözüne şövkle kalkmırsan. Günahcı ne kadar hazırlaşırsan sen. Günahcı ne kadar hazırlaşırsan sen. İnsan eğer zikri koydu kenara olur gafil insan. Gafil. Ben araştırırdım əxlaq ustadlarının insanın Allaha qovuşması üçün səfərlərdə belə oxuyurdum ki, yəni nə etməlidir? Gördüm 3 hissəyə bölüblər. Deyib, birinci müəyyən maniyələr var, Allahı tanımalısan. 2. Maniyələr aşmaq üçün falan işləri görməlisən. 3. Bu ikisini biləndən sonra, edəndən sonra müəyyən sistem qoyurlar da, mən sistematik bunu eləməlisən, bunu eləməlisən, bunu eləməlisən, bunu eləməlisən. İlk amma hara köklənmişdi? Maniyələr var, o maniyələri aşmalısın. Mən maniyələrin özünü araşdırırdım. Nələrdir maniyə bizim Allaha qovuşmağımızda, ünsiyyətimizdə? Baxdım, gördüm, əxlaq ustadlar 4 dənə, 5 dənə maniyə yazıb. Birinci maniyə bir üstünə idi. O kitabı açdım, birinci maniyə. Gördüm, yazıb, əl-qəflə, qəflət. Qafil olmaq. İlk maniyə. Qafil nədir? Unutmuşsan. Yadından çıxıb. Qafil idi, öyle. Hərdən bir də ayılırıq ki, biz düz eləmirik ki. Necə bir yağdan biz bilmirdim. Ya, nə bilim valla. Mən ne inirəm bir çözüm de bilmirəm ki. Qafil, qəflət. Əgər bundan ayıla bilən insan, nə gözəl bu qəflətdir. Və hədisləri araşdıranda gördüm, qəflət ruhun çirkidir. Hədisdə gəlib çirkidir. Ruhumuz çirkinənir qəflətlə. Ona göre hadiste var, oyanmak istemiyorsunuz. Ya kıza, bu gafletten kalkmak istemiyorsunuz. Aleyhisselam'a garibe danışır. Buyur, ya eyyuhal insan. Ey insan, ma cerra'ake ala zembik. Bu sende cüret görürüm, maraqlı cüret. Aleyhisselam deyir, ne olub ki? Bu günaha karşı seni cüretlendiren nedir bile? Necə cüretli sen? Günah böyle şey ibadet edirsən. Hiç ibadeti o gözüne şövkle kalkmırsan, günahçı ne kadar hazırlaşırsan sen. Üzün gülür, için gülür, günahçı müqəddimə tökürsən. Bu ne cürətdir səndə? Davamına bak. Ma qarrəkə bir Rabbik. Rəbbivə karşı səni bu cürlə belə qürrələndirən nədir belə? Sən ne inirsən? Bu kadar cəhalət mi olar? Davamında ne buyurur? Əmmə leysə min nəvmətikə yəqzə. Bu yuxudan ayılmayacaksan sən. Oyan bəlkə, oyanmağın vaxtı çatdı axı. Oyan bu qəflətdən. Ən son cümləsi də bu dərləsən buyurur. Əgər özüvə sən bu cürlə rəhm eləməsən, kimə rəhm eləyərsən ki sən? Bu cürlə günah gelirsən, deməli özüvə qarşı rəhmsizsən. Özüvə bu qədər ki mərhəmətsizsən, səndən rəhm gözləməyin mənası yoxdur. Bu qədər mərhəmətsizliyim olar. Özüvə necə bu da zülüm eləyirsən sən? Baxın, qəflət nə oldu? Qəflət ruhun çirkidir. Qəflət onu unutmaqdır. Onu yaddan çıxartmaqdır. Əgər özüvə sən bu cürlə rəhm eləməsən, kimə rəhm eləyərsən ki sən? Bu cürlə günah gelirsən, deməli özüvə qarşı rəhmsizsən.